Ve səhərdə Böyük İpək yolunun üzərində yerləşən və Şərqin qapısı adlandırılan Naxçıvandan xüsusi reportaj. İndi nəzərimizə Azərbaycanımızın gözəl göşələrindən biri Naxçıvanın turizm potensialından danışmağa yönəldəcəyik. Dövlət Turizm Agentliyi və Naxçıvan Muxtar Respublikasının Turizm Departamentinin birgə təşkilatçılığı ilə jurnalistlər üçün mediatur keçirilib. Həmin mediaturda əməkdaşımız Əli Novruzəliyev də iştirak edib. Naxçıvandan yeni qaydan Əlinin bizə deyəcəkləri var. Salam, sabahınız xeyir ATV Səhərin əziz izləyiciləri. Sizi qədim Naxçıvandan salamlayırıq və Naxçıvanın gəlişimizin məqsədi turizm potensialını gəzib görməli yerlərini çəkib sizə göstərməkdir. Bizi izləyin, bizimlə qalın. Media nümayəndələrinin iştirakı ilə keçirilən mediatur çərçivəsində ümumilli lider Heydər Əliyevin abidəsi ziyarət edilib. Daha sonra iştirakçılar Heydər Əliyev Muzeyi, Dövlət Bayrağı Muzeyi, Xan Sarayı, Möminə Xatun, Açıq Səma Altında Muzey, Naxçıvanqala Tarix Memarlıq Muzey kompleksləri, Nuh Peyğəmbərin Türbəsi və Əsab-ı Kəf Ziyarətgahı Dini Mədəni Abidə Kompleksi barədə məlumatlandırılıb. Xan Sarayı 1780-ci ildə Naxçıvan xanlarından birinci Çalbalxan Çəncəri tərəfindən inşa olunubdur. Şərq memarlıq üslubunda inşa edilən bu bina 18-ci əsrin sonlarından 20-ci əsrin əvvəllərinə dək Naxçıvan xanlarının dövlət iqamətgahı və Naxçıvan xanlarının yaşayış evi olubdur. 9 ekspozisiya zalı vardır, 400-ə yaxın eksponat nümayiş olunur. Dövlət Turizm Agentliyinin müşaviri Kənan Quluzada bildirib ki, mediatur Naxçıvanla bağlı tərtib edilmiş xüsusi proqramın bir hissəsidir. Naxçıvan turizm inkişafı ilə bağlı xüsusi bir proqram var. 2020-2023-cü illəri əhatə edən proqramdır ki, Naxçıvan tərəfi ilə, Naxçıvan hökuməti ilə, Turizm Departamenti, Dövlət Turizm Agentliyi bu proqramı həyata keçirdi. Əlbəttə ki, pandemiya dövründə müəyyən gecikmələr var bu proqramın həyatına keçirməyə. Necə ki, bütün turizmdə bu gecikmələr var. Amma bu bugünlərdə təşkil etdiyimiz media turda həmən bu proqramın bir tərkib hissəsidir ki, biz Naxçıvanı həm yerli turizm bazarında tanıb daha yaxşı tanıdaq, həm də ki, xarici bazarlarda Naxçıvanın turizm potensialını inkişaf etdirək. Mediaturun ikinci günündə Naxçıvanın əyilməzlik simvolu Əlincə qalasında olduq. Məndən arxada gördüyünüz bu nəhəng dağ Haçadağdır. O Haçadağ ki, el arasında ona İlanlı dağda deyilir. Bu isə adı dillərə dastan olan qədim Əlincə qalasıdır. Qeyd edim ki, Əlincə qalasının adı Kitab-ı Dədə Qorqud dastanında çəkilib. Əlincə çayının sağ sahilində yerləşən eyni adlı qala 2000 metr hündürlüyündədir. Qala haqqında çoxlu əfsanələr mövcuddur. Deyilənə görə Atabəylər dövlətinin xəzinəsi məhz bu qalada gizlədilib. Naxçıvana səfər edən hər kəs bu yerləri təkrarsız təbiəti və unudulmaz mənzərələrinə heyran qalır. Məhz belə yerlərdən biri də Batabat gölüdür. Şahbuzun dəniz səviyyəsindən 2500 metr hündürlüyündə yerləşən Batabat gölü ilin bütün fəsillərində öz gözəlliyini qoruyub saxlaya bilir. Şirin su hövzələrindən əmələ gələn göl bir neçə dağla əhatələnib. Batabat gölündə baxın arxamda gördüyünüz üzən ada mövcuddur. Bu ada öz istiqamətini küləyə görə dəyişir. Belə ki, elə bu xüsusiyyətinə görə də göl dünyada çox az sayılı göllərdəndir. Naxçıvanın möhtəşəm, göz oxşayıcı məkanları mediatur iştirakçılarının da diqqətini çəkdi. Ümumiyyətlə, Naxçıvanda möcüzə olan yerlər çoxdur. Bildiyiniz kimi, Əsab-ı Kəf də burada yerləşir. Və bu da deyərdik ki, möcüzələrdən biridir ki, yəni ada var, ada hərəkət eləyir daima. Yəni, əslində bura mənim üçüncü səfərimdir Batabat gölünə və hər dəfə də gəlirəm və təəccüblə onu izləyirəm o adamı.
Şahbuz rayon dövlət qoruğunun ərazisindəyik. Burada hazırda Zorbulaq gölünün ətrafındayıq. Zorbulaq gölü və biraz aşağıda Batabat gölü var. Bu iki göl arasında kiçik, məsələn, hiking marşrutu mümkündür ki, quraşdırılsın. Daha doğrusu təyin olunsun. Naxçıvan Muxtar Respublikasının Turizm Departamentinin direktoru Əkbər Novruzovun sözlərinə görə, burada turizmin daha da inkişafı üçün bütün imkanlar var. Ben düşünürüm ki, media turumuz uğurlu alınır. Çünkü Muxtar Respublikamızda turizmin inkişafı üçün həm yerli, həm xarici turistleri qəbul etmək üçün bütün müasir infrastruktur var. Ən ucqar daş kəndlərində belə rahat yolun infrastrukturu var. Fasiləsiz təbii qaz, elektrik enerjisi, ən uzuqar nöqtələrdə belə yüksək sürətli internet şəbəkəsindən istifadə eləmək mümkündür. Mediatorun son ünvanı Əsab-ı Kəf dağı və müalicəvi Duzdağ mağarası oldu. Əli Novruzəliyev, Ramin İsmayılov, Bəxtiyar Məcidli, ATV Səhər.